Deməli, atanın indi 54 yaşı var. Yəni bu 4x plus 18 bərabərdir 54-ə. 4x bərabərdir 36-ya. X bərabərdir 9-a. Siz 12 tapmısınız deyə problem var sualda. Bəli, müəllim. İndi nəyi səhv eləmişsiniz onu deyim. X bərabərdir 9-a. X plus 3 bərabərdir 12-yə. X plus 6 bərabərdir 15-ə. O bir uşaq da 18-ə. Sizin bu götürdüyünüz 12 yaşlı uşaq evin ikinci uşağı deyil, üçüncü uşağı. Çünki evin birinci uşağı ən böyük uşaqdır, 18 yaş. Evin ikinci uşağı budur, 15 yaş. Başa düşdüm mən. 12 yaş olan evin üçüncü uşağıdır, 9 yaş olan evin dördüncü uşağıdır. Onu tərsinə götürmüşsünüz deyə səhv çıxır. Ona qədər başqa sualımız var. 7 müəllim. 7 də. X sinifindəki şagirdlərin orta yaşı 16-dır. Y sinifindəki şagirdlərin orta yaşı 10-dur. Nə deməkdir bu? 16 yaş o deməkdir. O sinifdə 17 yaş olan da var, 15 yaş olan da var. Ortalama hamısını 16 ilə götürmək olar. 10 yaşlı demək ki, o sınıfda 10 yaş olan da var, 9 yaş olan da var, 11 yaş olan da var. Biz ortalama onunla götürəcəyik. Deyir ki, Y sınıfındakı şagirdlərin sayı, X sınıfındakı şagirdlərin sayından 2 dəfə çoxdur. Burada özümüzdən rəqəm verəcəyik. Fərqi yox. İstəyirsən, X sınıfında 1 nəfər olsun, Y sınıfında 2 nəfər olsun. Və yaxud burada 2 nəfər olsun, orada 4 nəfər olsun. Yəni, nə versən düz gəlir, amma rəqəm elə olmalıdır, 2 dəfə çox olmalıdır. Rahat hesablamaq üçün mən buna 5 verəcəm. Buna da 10 verəcəm. Deməli, X sinifində 5 nəfər var. Hərəsinin də ortalama 16 yaşı varsa, onda 5-inin bir yerdə 5-i 16-ya vuranda 80 yaşları var. Cəmi 80 yaşları var. Y sinifində 10 nəfər var. Hərəsinin də 10 yaşı var. Onda, onu ona vuranda cəmi 100 yaşları var. Bura qədər sual olan var. Xeyr, müəllim. İndi, bunların hamısının bir yerdə orta yaşını tapmalıyıq. Hamısının yaşını bir yerdə topluyuruq. Bölürük, ümumilikdə 15 nəfərdir. 5 nəfər X sinifində, 10 nəfər Y sinifində. Bölürük 15-ə. Bərabərdir 180 böl 15. O da bərabərdir 12. Düzgün cavab olur D variantı. Ona qədər var sualımız. 20-yə qədər. 15 müəllim. Səlim və Kamilin yaşlarının cəmi 58-dir. Səlim Kamilin yaşında olanda onların yaşlarının cəmi 26 idi. İndi Səlimin neçə yaşı var? Səlimin deyək X yaşı var. Kamilin də yaşı olsun, Y. Deyir ki, Səlimlə Kamilin yaşlarının cəmi 58-dir. Yəni, X plus Y bərabərdir 58. Sonra deyir ki, Səlim Kamilin yaşında olanda, yəni Y yaşında olanda. Onların yaşlarının cəmi 26-dır. Deməli, cəmi 26-dır. 26-nın Y-i Səlimdədirsə, yerdə qalanı, yəni 26 çıx Y-i də Kamildədir. Tutaq ki, Səlim 10 yaşdır, məsələn. 26-nın 10-u Səlimindirsə, 26-dan 10 çıxırıq, yerdə qalan 16-sı da Kamilə düşür. Ona görə yazırıq 26 çıx Y-i. Sualımız var, bura qədər. İndi bunları altında çıxaq. X çıx Y-i bərabərdir Y-i çıx 26 çıx Y. X çıx Y bərabərdir. Y çıx 26. Üstə gəl Y-ə. Buradan X bərabərdir. Y-ə də o tərəfə keçirdirik. 3 Y çıx 26-ya. Aparırıq X-in bu qiymətini birinci tənliyimizdə qoyuruq yerinə. X-in yerinə yazırıq. 3 Y çıx 26. Üstə gəl Y
bərabərdir 58-ə. 4 y bərabərdir 84-ə. Y bərabərdir 21-ə. Bu oldu Səlmin, Kamilin yaşı. Y ilə Kamilin yaşını demişdik. Səlmin də yaşına baxmaq üçün ikisinin cəmi 58-dir. X bərabər 58-dən 21-i çıxırıq. Bərabərdir 37-yə. Bu da olur Səlmin yaşı. X. Növbəti 20-yə qədər. Mənim 19 müəllim. 19-dan. Elçin və Elgünün yaşlarının fərqi 31-dir. Elçinin yaşı Elgünün gələnki yaşının 3 mislinə bərabərdirsə, Elçinin neçə yaşı var? Deməli, Elgünə x desək. Elçinə nə deyəcəyik? Deyir ki, Elçinin yaşı Elgünün gələn ilki yaşının, yəni x plus 1-in 3 mislinə bərabərdir. Vurulsun 3-ə. Elçinin neçə yaşı var? Bunların fərqi də 31-dir. Yəni, bu elçinin yaşından 3x plus 3-dən mötərizəni açıb birbaşa yazdım. Elgünün yaşını çıxsaq, x-ı çıxsaq, bərabər olacaq 31-ə. 2x bərabərdir 28-ə. X də bərabərdir 14-ə. Bu oldu Elgünün yaşı. Yerinə qoyub Elçinin də yaşını yazırıq. 14 plus 1, elədi 15. Onu da 3-ə vuranda eləyir 45. İyirmiyə qədər. 20 müəllim. 20-də. 3 il əvvəl Vaqifin yaşı İdrakin yaşından 5 dəfə çox idi. 3 il sonra Vaqifin yaşı İdrakin yaşından 4 dəfə çox olacaq. İdrakin indi neçə yaşı var? İdrakə deyirik X. Vaqifə deyirik Y. 3 il əvvəl idrak olur X minus 3. Vaqif olur Y minus 3. 3 il əvvəl Vaqifin yaşı idrakin yaşından 5 dəfə çox idi. İdrakin yaşını vururuq 5-ə, bərabərləşir. Sonra, 3 il sonra idrak olur x plus 3, Vaqif olur y plus 3. 3 il sonra Vaqifin yaşı idrakin yaşından 4 dəfə çox olacaq. Onda bu dəfə 4-ə vururuq, bərabərləşir. Mötərizələri vuraq, açaq. Olur 5x çıx. 15 bərabərdir y minus 3-ə. Aşağıdakı da olur 4x plus 12 bərabərdir y plus 3-ə. Bu iki tənliyi 6-6-a çıxırıq. Olur x, 5x-dən 4x çıxanda qalır x. Mənfi 15-dən 12 çıxanda mənfi 27 bərabərdir. Y-dən Y çıxanda heç nə qalmır. Mənfi 3-dən 3 çıxanda mənfi 6. X bərabərdir 21-ə. Deməli, idrakin indi 21 yaşı var. Yirmiyə qədər qaldı sualımız. 30-a qədər. 21. Əli, Musa və Fəridin yaşlarının cəmi 63-dür. Əli, Musa, Fərid. X, Y, Z. Üçünün cəmi 63-dür. X, plus, Y, plus, Z bərabərdir 63-ə. Əli, Musa yaşda
olanda, yəni Y yaşında olanda. Musa Fərid yaşında olacaq, yəni Z yaşında olacaq. Bunun qabağı boşdur. Yuxarıdakı ikisini alt-alta çıxırıq. X çıx, Y. Bərabərdir. Y çıx, Z'dir. Bizdən soruşur Musanın yaşını. Musaya da Y demişdik. Ona görə Y-ləri yığırıq bir tərəfə. X ilə Z-i yığırıq əks tərəfə. Olur X plus Z bərabərdir 2Y. Gəl indi tənliyidə X ilə Z-in yerinə 2Y qoyuruq. Bir dənə də Y orada var. Olur 3Y bərabərdir 63-ə. Y bərabərdir 21-ə. Musanın indi 21 yaşı var. Növbəti. 23. 23-də. 13 il əvvəl ananın yaşı oğlun yaşından 7 dəfə çox idi. İndi isə oğlun yaşının 3 mislindən 6 vaid çoxdur. İndikinə baxaq əvvəlcə. Oğula deyək, kız. Ana olacaq. İndi deyir oğlun yaşının 3 mislindən 3 kız 6 vahid çoxdur. Üstəgəl 6. 13 il əvvəl oğul olub 2 kız -13. Ana olub 3 kız +6 -13. 13 il əvvəl ananın yaşı oğlun yaşından 7 dəfə çox idi. Yəni oğlu 7-yə vursaq bərabərləşəcək. 7 kız çıx 91 bərabərdir 3 kız çıx 7. 4 kız bərabərdir 84-ə. X bərabərdir 21-ə. Bu oldu oğlun yaşı. Bizdə ananı soruşur, onu da yerinə qoyuruq. 3 vur 21, üstəgəl 6, bərabərdir 63-ün üstə 6 gələndə 69 yaş. Növbəti. 25 müəllim. 25-də. Fərhad Natiqdən 11 yaş böyükdür. Yəni Natiq X-dir. Fərhad X plus 11-dir. Fərhad 4 il əvvəl doğulsaydı, indikindən 4 yaş böyük olacaq. Olacaq X plus 11 plus 4. Çünki doğulanda əksinə olur. Əvvəl deyəndə artır, sonra deyəndə azalır. Natiq 3 il sonra doğulsaydı, indikindən 3 yaş kiçik olacaq idi. X minus 3. Fərhadın yaşı Natiqin yaşından 3 dəfə çox olardı. Yəni, bunu 3-ə vurmalıyıq ki, bərabərləşsin. Natiqin neçə yaşı var? X plus 15 bərabərdir 3 kız çıx 9. 2x bərabərdir 24-ə. X bərabərdir 12-yə. Natiqin indi 12 yaşı var. Növbəti. 40-a qədər. 36. 36-da Asif ilə Vasifin yaşlarının cəmi 32-dir. 2 il əvvəl Asif Vasifdən yaşda 3 dəfə böyüdü. İndi Vasifin neçə yaşı var? Vasifə X deyək. Asif olsun Y. Yaşlarının cəmi 32-dir. X plus Y bərabərdir 32. 2 il əvvəl
Vasif x minus 2 idi. Asif y minus 2 idi. 2 il əvvəl Asif Vasifdən 3 dəfə böyük idi. Onda bu kiçik olanı vıraq 3-ə, böyüyə bərabərləşsin. 3x çıx 6 bərabərdir y minus 2-yə. Y bərabərdir 3x minus 4-ə. Aparıq, birinci sənliyi də yerinə qoyuruq. X üstə gəl, y-in yerinə yazırıq. 3x minus 4 bərabərdir 32-yə. 4x bərabərdir 36-ya. X bərabərdir 9-a. Demək, Vasifin indi 9 yaşı var. Növbəti. 39 müəllim. Nərgizə deyək ki, kız bacısına deyək ki, Nərgizin 3 il əvvəlki yaşı x minus 3 bacısının 3 il əvvəlki yaşından y minus 3-də 2 dəfə çox idi. Vurduq 2-yə bərabərləşdi. Nərgizin 3 il sonraki yaşı x plus 3 bərabərdir. Bacısının 3 il sonraki yaşının y plus 3. 1.5 dəfə çox idi. Vururuq 1.5-ə bərabərləşir. Bu iki tənliyi mötəzələr əvvəl vuracaq. Olacaq x minus 3 bərabərdir 2y minus 6-ya. X plus 3 bərabərdir 1.5y üstə gəl 4.5-ə. İndi bu iki tənliyi 6-6-a çıxaq. X-dən x çıxanda heç nə qalmır. Mənfi 3-dən 3 çıxanda mənfi 6 bərabərdir. 2y-dən 1.5y çıxanda 0.5y. Mənfi 6-dan 4.5 çıxanda mənfi 10.5. 0.5 y bərabərdir 4.5-ə. Y bərabərdir 9-a. Bu oldu bacısının yaşı. İndi bu tənliklərdən birinin yerinə qoyaq, Nərgizin də yaşını tapaq. Birinci də yerinə qoyuram. Olur, x minus 3 bərabərdir 9 çıx 3. 6 2-yə. X də bərabərdir 12 üstünə 3 gələndə 15. Deməli, Nərgizin də 15 yaşı var imiş. Bizdən soruşur bu ikisinin cəmini. İkisi bir yerdə olacaq 24 yaş. Növbəti. Müəllim, burada 6/2, 2 hardan gəldik müəllim? Bu tənliyi də yerinə qoydum. Hə, bildim mənim, o 2. Yenə 9 qoydum, 9-dan 3 çıxanda 6/2. 40. 40-da deyir ki, Coşkunun yaşı iki bacısının yaşlarının fərqinin 6 qatıdır. Yaşların fərqi dəyişir. Dəyişmir. Onsuz da həmişə eyni qalacaq. Onda o fərqə x deyər. Fərq oldu x. Coşkunun yaşı da bu fərqin 6 qatıdır. Coşkun da olur 6x. 14 il sonra Coşkunun yaşı artıb olacaq 6x plus 14. Amma fərq dəyişməyəcək, yenə də x olaraq qalacaq. Çünki fərq heç vaxt dəyişmir. 14 il sonra Coşkunun yaşı iki bacısının fərqinin 13 qatı olacaq. Bərabər olacaq 13x-ə. 7x bərabərdir 14-ə, x bərabərdir 2-yə. Yəni, fərq 2 imiş. Coşkun da 6x-də, 6-nı 2-yə vuranda 12-dir.
Növbəti. Əlliyə qədər. 44. Pərviz yaşda Bəhruzdan böyükdür. Pərviz 4 il sonra, Bəhruz 3 il əvvəl anadan olsaydı, onların yaşlarının fərqi 5 olardı. 9 il sonra onların yaşlarının cəmi 52 olacaqsa, indi Pərvizin neçə yaşı var? Pərvizə deyirəm, 2 qız. Bəhruz olur, Y. Deyir ki, Pərviz 4 il sonra anadan olsaydı, indikindən 4 yaş kiçik olacaqdı. İ kız minus 4. Bəhruz 3 il əvvəl anadan olsaydı, indikindən 3 yaş böyük olacaqdı. Y plus 3. Onların yaşlarının fərqi 5 olardı. Bundan çıxırıq bunu. Bərabər olur 5-ə. Sonra deyir ki, 9 il sonra Pərvizə 9 yaş böyüyür, x plus y, x plus 9. Bəhruzə 9 yaş böyüyür, y plus 9. 9 il sonra onların yaşlarının cəmi 52 olacaq. Bunları toplayanda bərabər olacaq 52. Birinci deməli tənliyidə mötərizəni vuraq açaq. Olacaq x minus 4 minus y minus 3. Bərabərdir 5-ə. O biri də olur. X plus 18 plus Y bərabərdir 52. Biraz da sadələşdirək. X, Y qalsın bir tərəfdə. Rəqəmləri yığaq o tərəfə. Olur. X çıx Y bərabərdir. 7-ni o tərəfə keçirdən də olur. 12, 5 ilə 7-ni cəmi. Digərində də x plus y bərabərdir. 18 o tərəfə keçəndə çıxılır. 52-dən 18 çıxanda edir 34. 34. Bu iki tənliyi alt-alta toplasaq, y-lər gedəcək. 2x bərabərdir 46-ya. X bərabərdir 23-ə. Pərvizin indi 23 yaşı var. Növbətim. 45 məlum. 44. 44-dən cavabı 23 çıxıb. Arxasına baxaq. Bəli, məlum. 4, hə, 23. Neçə baxaq? 45 məlum. 45. Ana ilə atanın yaşlarının cəmi 52-dir. Ana atanın yaşında olanda onların yaşlarının cəmi 68 olacaq. İndi ananın neçə yaşı var? Anaya deyək x. Ata da olsun y. Onların yaşlarının cəmi 52-dir. X plus y bərabərdir 52. Ana atanın yaşında olanda, yəni Y yaşında olanda. Onların yaşlarının cəmi 68 olacaq. Cəmi 68-i. Onun Y-i ananınsa, yerdə qalan hissəsi, yəni 68 çıx Y hissəsi də atanındır. Bunları alt-alta çıxırıq, bərabər olur. X çıx Y bərabərdir. Y çıx. 68 çıx Y. Buradan X çıx Y bərabərdir. Y çıx 68 üstə gəl Y-ə. X də bərabərdir. 3 Y çıx 68. Aparıq birinci səniyədə qoyduq yer. Nə olur? 3 Y çıx 68 üstə gəl Y bərabərdir 52-yə. 4Y bərabərdir 120-yə. Y bərabərdir 30-a. Ananın indi
Səhv elədik. Bu atanın ola bilər. Hə, bu atadır. Ana da 52'dir. Hə, bu atadır, düzdür. Yox. Deməli, ikisi bir yerdə 52'dir. Y 30 atanındırsa, hə, onu qatışdırırım. X bərabərdir. 52'dən 30'a çıxırıq. Yerdə qalan hissəsi də ananındır. Bərabərdir 22 yaşa. Ananın 22 yaşı var A variantı. Növbəti. Mənim burada belə bir şey demək olardı ki, bu kelimi vaxtdan 8 il keçibdə, düzdür. 52-68 olubdu. Deməli, 16 artıb, hə, 8 il keçib. Deməli, onda atan o biri. Hə, elə eləmək olardı. Yəni, ata, məsəl üçün, Y plus. Olar. Deməli, ata anadan 8 yaş böyüdü. 1X-dir, 1X plus 8-dir. Deməli, ikisinin də cəmi 52-dir. Yazırsan, X. Plus, X, plus 8 bərabər 52-yə bunu həll edib tapırsan. Növbəti. Qırx altı. Qırx altıda deyir ki, ortancıl bacının yaşı kiçik bacının 2 mislindən 3 vahid çoxdur. Yəni, kiçik bacı X olsa, ortancıl olacaq 2 mislindən 2 qız, 3 vahid çox, üstə gəl 3-ü. Ortancıl bacı, böyük bacıdan isə 2 yaş kiçikdir. Yəni, böyük bacı bu ortancıldan da 2 yaş əlavə böyükdür. Onda 2 qız plus 3-ün üstünə bir dənə 2 gəlirik, olur 2 qız plus 5. Qızların atasının yaşı, onları yaşları cəmindən, yəni 5-i qız üstə gələk 8-dən, 6 yaş çoxdur, üstünə əlavədə 6 gəlirik. Atanın indi 44 yaşı var, bərabərdir 44. 5-i qız bərabərdir 30-a, x bərabərdir 6-ya. Deməli, birinci bacının 6 yaşı var. İkinci bacının 12, üstünə 3 gələndə 15 yaşı var. Üçüncü bacında 17 yaşı var. Bizdən soruşur, ortancıl bacı 15 yaş. Növbəti. Sona qədər kimin sual var desin. 52 məlim. 52-də deyir ki, Lamiyə ilə Gülzarın yaşlarının nisbəti 3-ün 7-yədir. Yəni, Lamiyə 3x-dir, Gülzar 7x-dir. Bunları nisbət eləsək, yəni bölsək, x-lar gedəcək, 3-ün 7-yə qalacaq. Lamiyə Gülzar yaşda olanda, yəni 7x yaş olanda, onların yaşlarının cəmi 72 olacaq. Deməli, cəmi 72-dir. Onun 7x-ını Lamiyyə verdiksə, yerdə qalan hissəsi, yəni 72 çıx, 7x hissəsi də Gülzara məxsusdur. İndi Gülzarın neçə yaşı var? Bunları alt-alta çıxırıq. 3 qız çıx, 7 qız bərabərdir. 7 qız çıx, 72 çıx, 7x. Mənfi 4x bərabərdir. 7 qız çıx 72 üstə gəl 7x-ə. Deməli 14, bu da yanına gedən 18x bərabərdir 72-yə. X bərabərdir 4-ə. İndi bizdən Gülzarın yaşını soruşur, ona 7x demişdik. 7-ni 4-ə vuranda 28 yaş. Lamiyyən də soruşsa da 3x idi, bərabər də 12 yaşa. Növbəti. 60. 60-da deyir ki,
Atanın yaşı 54 və 4 uşağın yaşlarının cəmi 39-dur. Deməli, ata 54-dür. 4 dənə uşaq bir yerdə 39-dur. Neçə il sonra, yəni hərəsi bilmədiyimiz bir il qədər, yəni x il qədər böyüyəcək. Ata x qədər böyüyəcək. Uşaqların hərəsi x qədər böyüyəcək. Yəni üstə gəlir 4x. Neçə il sonra atanın yaşı uşaqların yaşlarının cəminə bərabər olacaq. Bərabər. 3x bərabərdir 15-ə, x bərabərdir 5-ə. Başqa sualımız? Əgər heç kimin sualı yoxsa, keçək təzə dərsə. Açın sürət məsələlərini. Əvvəl qaydaları yazdıraq, sonra məsələ həllini göstərəcəm. Yazaq. S bərabər S yoldu. V sürətli. T zamandı. Düstura nədən ibarətdir? S bərabərdir. V vurulsun T. V bərabərdir. S bölünsün T. T bərabərdir. S bölünsün V. Yəni, yolu tapmaq üçün sürəti zamana vururuq. Sürəti tapmaq üçün yolu zamana bölürük. Zamanı tapmaq üçün yolu sürətə bölürük. Sonra, orta sürəti tapmaq üçün V orta bərabərdir. Necə tapırıq? Bəlkə kimisə yadında qalıb orta məktəbdə. Sürətləri toplayıb sayına bölmək. O düz gəlməyəcək. O ədədi ortadır, amma burada düz gəlməyəcək ortada. Mənim S vurulsun T belə idi. 2 vurulsun V1, V2 bölünsün V1 üstə gəl V2. 2 dənə sürətin ədədi ortasını tapmaq, yəni orta sürətini tapmaq üçün 2 vur V1, V2, bölünsün V1, üstə gəl V2. Məsələ həllində göstərəcəm hamısını. Hə, sürəri yazaq əvvəl. Bunu yazın, köçürdün, silim, davamın yazdırın. Silə bilərəm. Bəli, müəllim. Bəli. Deməli, yazırıq. İki avtomobil əks istiqamətli hərəkət edəndə sürətlər toplanır. İki avtomobil əks istiqamətli hərəkət edəndə sürətlər toplanır. İndi avtomobilin biri belə gedir. Biri də bunun əksinə belə gedir. Birinin sürəti V1-dir, o birinki V2-dir. Onda V bərabər olacaq. V1 üstə gəl V2. Çünki biri sola gedirdi, biri sağa gedirdi. Yaxşı, bəs avtomobilin biri belə gedir. O biri də belə gedir. Burada sürətlər nə olacaq? Çıxılacaq məlim. Çıxırıq məlim böyükdən balacaq. Yenə toplanacaq. Çünki bu da əks istiqamətli hərəkətdir. Biri sağa gedir, biri sola gedir. Bu iki hərəkətin ikisi də əks istiqamətli hərəkət sayılır. Və hər ikisində sürətlər toplanır. Yəni üz-üzə getməyi də,
bir-birindən uzaqlaşmağı da eyni əks hərəkət hesab olunur. İndi bu şəkli də çəkin. Bu oxunun ikisini də göstərin, altına da düsturu yazın. Növbəti qaydamız, iki avtomobil eyni istiqamətdə hərəkət edərsə, sürətləri çıxılır. İki avtomobil eyni istiqamətdə hərəkət edərsə, sürətləri çıxılır. Onun eyni istiqamətdə belə olur. Bax, bu gedir bir-birinin arxasınca. Ya da bu istiqamətə bir-birinin arxasınca. Burada V bərabər olur. V1 çıx, V2. Sualımız yoxdur bura qədər. Növbətim. Qatar tuneldən, körpüdən, keçdikdə, qatar tuneldən və ya körpüdən keçdikdə, həmçinin iki qatar bir-birinin yanından keçdikdə, qatar tuneldən və ya körpüdən keçdikdə, həmçinin iki qatar bir-birinin yanından keçdikdə, gedilən yol ikisinin uzunluqları cəminə bərabərdir. Gedilən yol ikisinin uzunluqları cəminə bərabərdir. Tutaq ki, qatar tuneldən gedirsə, onda S bərabər olacaq. Qatarın uzunluğu, üstəgəl tunelin uzunluğu. Əgər qatar körpüdən keçirsə, S bərabər olacaq qatarın uzunluğu, üstəgəl körpünün uzunluğu. Əgər iki qatar bir-birinin yanından keçirsə, gedilən yol, yəni S bərabər olacaq birinci qatarın uzunluğu, üstəgəl ikinci qatarın uzunluğu. Sürətin altına yazın. Müəllim, burada birinci düsturda T nə oldu? Zaman. Tunel. Qatar tuneldən keçəndə, qatar körpüdən keçəndə, bir də iki qatar bir-birinin yanından keçəndə. Sonra növbəti tərif. Qatar dirəyin yanından keçəndə gedilən yol qatarın uzunluğuna bərabər olur. Qatar dirəyin yanından keçəndə gedilən yol qatarın uzunluğuna bərabər olur. S bərabərdir qatar. Burada dirək əvəzinə məsələn deyir yol kənarında dayanmış ağac, yolun kənarındakı bayrağın yanından keçdi, həm yol kənarındakı nişanın yanından keçdi. Yəni hamısı dirəklə eyni anlayışı verir də zaten. Sualımız var bura qədər. Xeyr. Növbəti. İndi çay kater məsələlərinə keçəcək. Kater çay istiqamətində gedəndə sürətləri toplanır. Kater çay istiqamətində gedəndə sürətləri toplanır.
V bərabər olur katerin sürəti üstəgəl çayın sürəti. Niyə belə olur? Çünki çay axır, çayın bir sürəti var. Kater də həmin istiqamətdə üzür. Katerin motorunun ona verdiyi sürətdən əlavə çay özü də ona kömək edir, əlavə aparır onu. Ona görə ikisinin sürətləri cəmi qədər olur. Kater çayın əksinə gedəndə sürətləri çıxılır. Kater çayın əksinə hərəkət edəndə sürətləri çıxılır. V bərabərdir. Kater çıx çay. Bu da bayaqın əksidir. Çay bunu arxaya aparmağa çalışır. Ona görə sürətini azaldır, ləngidir. Kater durğun suda hərəkət edəndə sürət katerin sürətinə bərabər olur. V bərabərdir K. Kater durğun suda hərəkət edəndə sürət katerin öz sürətinə bərabər olur. Çünki burada da katerə əlavə təsir olmur. Elə öz motorunun sürəti nədirsə həmən sürətində gedir. Çünki suda axıntı yoxdur. V bərabərdir K-ya, yəni katerin sürətinə. Bura qədər kimisə sual yoxdur? Sal nədir? Kim deyər? Məlim, belə taxtadan bir şeydir. Taxta parçası deyilə bil ki, atırsan suya... Çıxırsan üstünə, yəni ona heç bir təsir göstərmirsən. Ancaq su sənə hara aparsa, ora gedirsən. Salda, əgər qayıq çəksən, avar çəksən daha doğrusu. Bu artıq sal olmur. Avar çəkəndə olur yenə də qayıq. Sadəcə olaraq motor əvəzində elə bir insan gücü işləyir. Həmən bu kater məsələsindən eyni olacaq. Katerdir, teplaxotdur, motorlu qayıqdır, avarlı qayıqdır. Hamısı eynidir, eyni mənanı verir. Sadəcə avarlı qayıqdan, motor əvəzindən insan gücü olur. Sal isə heç bir təsir eləmirsən. Atıb suya, çıxıb otursan üstündə, su sənə hara aparsa, orada gedəcəksən. Onda deyin görün, sal durğun suda hərəkət eləyə bilər? Xeyr. Elə bir yerdə də qalacaq. Bəs sal çayın əksinə hərəkət eləyə bilər? Xeyr, xeyr mənim. Mümkünsüz bir şeydir. Ona yazaq belə tərifə. Sal yalnız çayın istiqamətində gedir. Sal yalnız çayın istiqamətində gedir və sürəti çayın sürətinə bərabər olur. Və sürəti çayın sürətinə bərabər olur. Yəni, çay möhkəm axırsa, sürətli axırsa, sal da sürətli gedəcək. Çay yavaş axan çaydırsa, sal da oraya yavaş gedəcək. Çayın sürəti apardığı sürətində gedəcək. Onda yazaq, sal bərabərdir çay. Sualı olan var. Aydındır. O zaman baxaq məsələ həllinə. Altıncı suala baxaq. Deyir ki, altıncı sualda bir şəhərdən eyni vaxtda iki minik maşını əks istiqamətdə yola düşdür. Deməli, eyni şəhərdən biri bu tərəfə gedib, biri bu tərəfə gedib. Bax, məsələni rahat həll eləmək üçün siz də sxem qursanız daha rahat olacaq. Maşınlardan birinin sürəti 70, o birininki 30 olur. Biri olur 70,
İyi olub 30. Deyin görüm, bu vəziyyətdə surətlər toplanacaq yoxsa çıxılacaq? Toplanacaq. Toplanacaq. Onda V olacaq. V bərabərdir 100. Maşınlar 4 saatdan sonra T bərabərdir 4-ə. Bir-birinə nə qədər məsafədə olar? Məsafə də yolda S idi. S də bərabərdir sual işarəsi. İndi S bərabərdir, düsturda yazmışdıq, V vurulsun T-yə. 100 vurulsun 4 bərabərdir 4. Cavab olur D variantı. Bunu belə də həll eləmək olardı. Əslində, bu daha rahat yoldu. İndi göstərim, rahat yolu idi. Bir başqa yolunu da eləmək olardı. Birinci avtomobil 70 ilə gedib, 4 saat ərzində 70 ilə nə qədər yol gedər? 70-i 4-ə vırırıq, olur 280. İkinci avtomobil 30 ilə gedib, 4 saat nə qədər yol gedər? 120. Ondan sonra biri belə gedir, biri belə gedir. Demə, aralarındakı məsafə ikisinin cəmi qədər olacaq. Olacaq 400 kilometr. Bu formada da həll etmək olardı. Sonra qatar tunel məsələsinə baxaq bir dənə. 56-cı suala baxaq. Deyir ki, sabit sürətli 5 kilometrli tuneli, qatar sabit sürətlə 5 kilometrli tuneli 11 dəqiqədə, 12 kilometrli tuneli 25 dəqiqədə keçir. Qatarın uzunluğu neçə metrdir? Qatarın uzunluğunu x deyirəm. Birinci dəfədə deyir ki, 5 kilometrli tuneli keçib. Biz demişdik ki, qatar tuneldən keçəndə, qatarın uzunluğu ilə tunelin uzunluğunu topluyuruq. Gedilən yol bu ikisinin cəminə bərabərdir. Onda burada gedilən yol olacaq. Qatar x-dir, tunel də 5-dir. X plus 5-ə. Bu oldu gedilən yol. Zaman da 11 dəqiqədir. Bizdən qalıb nəyə tapmaq? Sürəti. Yol yazdıq, zaman yazdıq. Sürəti yazımı tapmaq üçün də yolu zamana bölürük. X plus 5-i böldük 11-ə. Bura qədər sualınız var. Sonra qatar 12 kilometrli tuneli keçib. Yenə də qatarın uzunluğu ilə x ilə bu dəfə 12 kilometri topluyuruq. Nə qədər vaxta keçib? 25 dəqiqə ərzində. Onda yenə də gedilən yolu bölürəm zamana, tapıram sürətini. Bunun ikisi də sürətdir. Hər iki kəsir sürət deməkdir. Əvvəldə bir söz demişdi, deyir, qatar sabit sürətlə, yəni bu birinci yazdığımız kəsirlə, ikinci yazdığımız kəsir, ikisi də sürəti bildirirsə, onda sürətlər də sabitdirsə, bu kəsirlər bir-birinə bərabərdir. Sualınız var? Tənasubu həll eləyək, 25-i qız, üstə gələk 125, bərabərdir 11-i qız, üstə gəl 132. 14-i qız bərabərdir 7-yə, x bərabərdir 0,5-ə. 0,5 nəyindən idi? Yuxarıda biz kilometrlərdən danışırdıq. Ona görə 0,5 kilometrdir. Amma axırda metrlə soruşur. 0,5 kilometrimiz neçə metrdir? 500 metr. 500 metr. Cavab olur A variantı. İndi mənim bir saniye bərabər elədik ki. Necə bir dədə eşitmədim? Biz onları necə bərabər elədik ki, nəyə səsin? Birinci bu x plus 5 tapdığımız gedilən yol idi, düzdür. Bəli. Bu 11 dəqiqədə zamandır. Yəni T-dir. Bəli. Bu S-i T-yə böləndə bizə nə verir? Sürəti verir. Sürəti. Demə, bu kəsir ümumilikdə V deməkmiş.
ümumisi V'dir. Neyin sürəti? Məlim. Qatarın sürəti. Qatarın sürəti, hə. Orada qatarın sürəti. Də bu biri kəsirdə eyni qayda ilə bu da verdi. Aha. İbə qatar yol boyu gedir, əvvəl bir dənə tuneldən keçir. Bəli. 5 kilometrlik tunelə keçir. Biraz gedəndən sonra bir dənə də 12 kilometrlik tunelə keçir. Hə, bildim. Əvvəldə bir söz deyəcəm. Deyir, qatar sabit sürətlə hərəkət edir. Yəni sürəti artıb azalmır. Yəni bu tuneli keçəndə olan sürəti ikinci tuneli keçəndə olan sürətinə bərabərdir. Ona görə bu kəsirdə də bir-birinə bərabər olacaq. Başa düşdüm mənim çaxsa. İndi 54-ə baxaq. Burada da V orta lazım olacaq bizə. O düsturdan da istifadəsinə baxaq. Deyir ki, yük maşını A şəhərindən B şəhərinə. ...60 km/s sürətlə gedir. Gedəndə 60-la gedir. 90 km/s sürətlə geri qayıdır. Qayıdanda amma daha sürətli qayıdır. 90-la qayıdır. O bütün yola gedib qayıtmağa 10 saat vaxt sərf eləyib. Sərf etdiyinə görə gedəndə nə qədər vaxt sərf eləyib. Deməli, əvvəl bunun orta sürətini tapacaq. İki dənə qatar olanda, iki dənə avtomobil olanda başqadır qayda. Əks istiqamətdə toplanır, eyni istiqamətdə çıxılır. Amma bir dənə avtomobilin fərqli sürəti varsa, ona orta sürət taparıq ki, yəni bütün yol ortalama neçə ilə düşür. V orta bərabər idi. 2V1, V2, yəni 2 vur 60, vur 90, böl, V1 üstə gəl V2, yəni 60 ilə 90 topluyuruq, 150. 0-ın 1-i gedir, deməli bu eləyir 54, 1080, böl 15, o da bərabərdir 72. Deməli, avtomobilin bütün yolda ortalama sürəti 72 km/s olub. Zaman da 10 saatdir. Özü deyir ki, 10 saatə gedib qayıdıb. Onda bu A ilə B-nin arasındakı yolu tapaq da. Biz görə bu nə qədər yol gedib maşın. S bərabər idi. V vırılsın T-yə. 72 vır 10-a. O da bərabərdir 720 km. Bura qədər kimi sualı var? Məlim, biz 33-ə baxırıq. Biz 54-ə baxırıq. Hə, mən qarışdırmışam. Deməli, bu adam A-dan B-yə gedib, sonra təzədən B-dən A-ya qayıdıb, 720 km yol gedib. Onda A-dan B-nin arası nə qədərdir? ...720-nin yarısıdır da mənim. Ay, sağ ol. 360 kilometrdir. Çünki bu adam gedib gəlməyi 720 kilometrdir. 360 gedib, 360 da qayıdıb, olub 720 kilometr. Bizdən soruşur ki, gedəndə nə qədər vaxt sərf edib? Gedəndə 60 ilə gedmişdir. 360 kilometrdə böləm 60-a. 6-a. Şükür 6 saat. Gedəndə 6 saatda gedib. Qaydanda 90-la qayıdıb. Əgər qayıtmağı soruşsa, cavab tapmış artıq 6 saat da heç. 360-ı 90-a bölsək, qayıtmağını da tapmalısınız. 4. O da olur 4 saat. Cəmi də görsə həmin 10 saatı verir. 6 saatda gedib, 4 saatda qayıdıb. Çünki qaydanda sürətli gedir axı. Vaxt az olacaq. Başqa sual var. Məlim, mən bu S yazmışsa 72 vur 10, sonra 720 kilometr. Ondan sonra hərəsinin elə bir gedib, gedəndə qaydanda nə qədər kilometr gedib getdiyini, yəni başa düşmədim. Bax, maşın bir dənədir. Elə bir şey,
Bakıdan çıxır gedir Gəncəyə. Bir də təzədən Gəncədən çıxır gəlir Bakıya. Aydın da gedir A'dan B'ye, təzədən qayıdır A'ya. Bu vaxtı 720 kilometr yol gedir. Yəni gedib qayıtmaq cəmi maşın 720 kilometr yol gedir. Onda şəhər arasındakı məsafə olacaq bunun yarısı qədər. Yəni 360 olacaq. Bu 360 gedib təzədən 360 qayıdır. Budur 720 kilometr olan. Hər sonra onları sürətlərinə bölüb hərəsinə nə qədər elə bil. 360-ı 60 ilə gedib bu düşdü 6 saatda. 360-ı 90 ilə qayıdır. Bu da düşür 4 saatda. Başa düşdüm. Çox sağ olun. Başqa sual olan var? O zaman ev tapşırığını verim. Ev tapşırığı götürürsünüz hamısını. 70 dənənin hamısını. Başqa sualınız yoxdursa yekunlaşdıraq dərsi. Videosunu da indi qrupa atacağım. Bir də sorğunu göndərəcəm, sorğunu doldurarsınız, zəhmət olmasa. Yaxşı, müəllim. Sağ olun, oldu, müəllim. Oldu, çox sağ olun. Sağ olun.